Görəsən bu həqiqət möcüzə ola bilərmi? Görəsən Oktay zamanlının icad elədiyi aparat vasitəsilə keçmişə qayıtmaq olacaqmı? Demək olar ki, iznə düşmüşəm. Siz, profesör. Ben? Doğrusu oturardım ama biz bir şeyden pustoyla mıydı? O ki kaldı sizin cihaz barisinde sualınıza, ben helali bir söz diyebilmərəm. Bu ilk tecrübe olduğuna göre çok adamın içeri keçmesi mümkün değil. Benim çeşitim. Xayiş edin, ben belki siz bir şey diyesiniz. Ben hiç ne diyelim. Xayiş. Madalımı yol verin, yol verin, yol verin, yol verin. Üzül istedim, sonra hanınıza etraflı məlumat verəcəkdir. Yaxşı, sağ ol. Azəri. Azəri. Güzəllət olsun. Oldu. Bir şey başa düşənim atab atasına ləyəm. Bak bu atasına ləyəm. Ay kulak, kaytar pullarımı. Durun. Eğer bu işi görmək istəyirsəniz, deməli bu lazımdır. O bir xoş sözünə var ki, onca gərək adamını tanıyasan, hər kəsin öz dilini biləsən. Budur, universitet şefi də gəldi. Bəsdir, Datalı. Məlim ağız sizin tayınız deyil, Elmər namizədidir, dosentdir. Mən ona elə belə boş-boşuna qiymət yazan deyiləm. Məli, heç sizə elə biləcəksin. Yəni, vur doktor bağa. Bir nəfər adam.